İnanın ki, raketə barmaq eləmək olsaydı, biz Azərbaycanlıların raketi ən vitli raket olardı. Qarşılayın, Mercedesin ən başdan xarab modellərindən biri olan AMG GT 63S. Elə uşaq vaxtı həkimdən 9B arayışı alan AMG GT 63S tərbiyə nədir bilmir. Sinifdə öz dəcəlliyi ilə seçilən şagirdlərdən olan bu yeniyetmə yolda rəqiblərini parçalamağa daim hazırdır. Sanki vəhşi bir iti zəncirdə saxlamısan və o sənə nə olar məni burax deyərək yalvarır. 4 litrlik V8 biturbo mühərrik, 639 at gücü, 9 pilləli AMG Speed Shift sürətlər qutusu və bir meşok xoşbəxtlik. Yadınıza gəlirsə, bunun balaca qardaşı C63 SI Performance ilə bütün BMW həvəskarlarına səslənmişdim. Öz aramızdır, səsimiz gəlmir ha. Salto alto, vou Rekordlar klaviatura arxasında yazılmır. Rekordlar demişkən, rekord da yerindədir. 41 saniyə. Əsl Alman tandemi AMG və YTEC birlikdə iki qat güclüdür. Eksklüziv və ölkəmizdə az sayda olan avtomobillərin ən maraqlı məkanı olan Baku Avtomolda hər kəsi görməyə şad olardıq. Elə ki, kanal dəyişməyin həmişə. Kim sizinlə Baku Star. Bir dənə ver.